arxasına, dirijor pultun arxasına keçən kimi o dirijor çubuğunu əlinə götürməmişlər əvvəl, əvvəl bir saata baxarmış. Saat da çox qədim saatmış, böyük saatmış, müasir tələblərə cavab verməyən bir saatmış, qədim saatmış. Cavər Kənan Dərli rəhmətlik bir gün deyir ki, dedim ona ki, ay Üzeyir bəy, bu tezə saatlar bir saat çoxdur, bu ağırlıq ələr sənə üçün, tezəsi bir də alginəm də. Dedi ki, bu bəs mənim atamdan qalıb, yadigardır. Bir iki gün keçir, məşq zamanı evdən gələndə məşqə gəlir Cavər Kənan Dərli, bir də budunlik asır boynundan, budunlik. Yaylığını da salır üstündən görsənməsin deyə. Üzeyir bəy elə pultu arxasında keçən kimi saatına baxanda Yavər Kələntərli də aralayır yaylığını, bu dilinə baxır. Qayıdır ki, ay Yavər, bu nedir? Deyir, hə, bu da mənim babamdan qalıb. Bu da mənim babamdan qalıb. Hə, lap böyüdür. Sabahı gün görürlər ki, tezə bir saat alıb, salıb olunur. Belə hadisələr olur, dahilər arasında da belə gülüşmələr, gülməcələr çoxdur. Mən saatı əbəs yerə, saat neçədir, hələ 11 yoxdur deyəsin. Yarısıdır, hələ vaxtımız var. 20-ci əsrimizin Füzulisi Ustad Qəzəl xanımız Əli Vahid Çadrovuda yaşayan zamanı Axı, şəhər evləri balaca, bilirsiniz də, darısqal evlərdən ibarətdir. Deyib, bir gün əyləşmişdim, deyir, küçədə bu qısa aylar idi, avqust, iyul ayları. Milçək əlindən, acıqant əlindən otaqda oturmaq, həyətdə oturmaq mümkün keçib oturmuşdum, küçədə bir iskəmiyə vardı onun üstündə, çayıb dəyib dəmdə. Təsadüfən, Üzeyir bəyin yolu düşür orada. Heç yolu dövürək, təsadüfdür deyil, olur. Vahir yolara Üzeyir bəy gəlir, durur ayağa, Üzeyir bəy, xoş görmüşük, beş görmüşük, hər vaxtın xeyr. Buyur kaşanəmə, çayım dəmdədir. Üzeyir bəy keçir həyətə, gör əşib, mığmığadan, bilçəkdən, azınətdən, burada deyanma mümkün deyil. Otaq da bir balaca otaq. Deyir, ay Vahir, burada yazıb yaradırsan. Deyir, hə, burada yazıb yaradıram. Bir də yazmağa bunun nə dəxli var? İnsanın ürəyi geniş olsun, otağın darısallığı bir şey deyil. Deyir, əla mövzudur. Çək bunu nəzmə, ver mənə, bəlkə çatdırım lazım yerlərə, bir sənə otaq verdim. Keçən ilə yanvar-fevral aydı. Təsadüfən, Əli Vəliyevin 100-liyini keçirdirdilər. Televizorda bir balaca verilmiş, hazırlamışlar. Mən də onu baxdım. Baxaysa, siz demin, o dövrdə Əli Vəliyev birinci katib işləyib. Stalinsk rayon adlanmış o ərazi. Və yerdən replikatlar, kimsə danışırdı. Səhvərim rəmsə, Bəkir Nəviyev danışırdı. Ki, kimlərə Əli Vəliyev yazıçılardan, şairlərdən, ev barəsində kömələ gəlir, yerdən zifti qatdılar ki, o cümlədən Əli Vahidə də. O düşdü yadıma ki, bəlkə ola bilər, indi belə fikirləşir, amma ola bilər ki, həmin o yazdığı Üzeyir bəyə verdiyi ilə çatıb katibə, ona da. Və nəhayət sonradan, həmin o Çadrovudan sonra bir dənə otaq verirlər, indiki Köynə Park Kuvi Ərsən Əmiryan və nəhayət indi Mehdi Hüseyn küçəsidir, orada. İki otaq da verirlər sonradan Ağa Nəhmətullada Montin. Yazı Vahid qalır Montinlə şəhər arasında. 64-cü ildə Fazil ölümündən bir il qabaq, o vaxt Məmməd İskəndarov Ali Sovetin sədri idi, götürür bir dənə ərzə yazır Məmməd İskəndarova. Hörmətli Məmməd İskəndarova ərzi hal. Ay Məmməd, xatirimə bir yeni əfsanə düşüb. Təbimin Yusifi bilməm niyə zindana düşüb. Taleyi olmayan insanın işi düz gəlməz. Zövrəyi bəxtim azıb sahili tufana düşüb. Şairəm şehirdə, aləm də bilir qüdrətimi. Şöhrətim şərqidə hər bir tərəf hər yana düşüb. Qeyri şairlər olub şəhirdə təmin evinən. Məndən ən sadəsi dörd mərtəbə eyvana düşüb. Mən məgər şəhərdə layiq deyiləm yaxşı evə,
Öylə xülyanı edərsən, ürəyim qana düşür. Mənim montində təəccüb qılır hər kimsə görür. Bu yazıl kütlə gözündən niyə bir yanı düşür? Mən Məzahir Abbasov yoldaşı hər gün görürəm. O da səbr etdir, az qalıb, ilk sahmana düşüb. Deyirəm, Yurxanovu məndən əvəz sən başa sal. Vaxt olub, padişahın da işi dehqana düşüb. Lemberanskiya lazımsa xəbər vermək işi, o bilər ki, nə səbəbdən iş belə nöqsana düşüb. Maşınım yox, yol uzaq, iş də şəhərsiz keçmir. Fikirdən xəstə vücudun dava dərmanı düşüb. Təngə gəldim maşına bir belə pul verməkdən. Az qalıb ciblərimin küncünə miryanə düşüb. İki arvad, qızım oğlu, iki əntiqə itim. Yari Montində, yarısı Ərsən əməryanə düşüb. Ev bəlasını çəkirəm körpə uşaqlarım üçün. Necə kimşəmə görə odlara pərvanə düşüb. Sən əgər vahidə yardım eləsən, xəlq deməz kim evdən ötürü bu yazın laf dəli divanə düşüb. Həkim qəni xatırlarında yazır ki, bir gün dedim ona deyir ki, ay vahid, vaxt gələr sənin üçün heykəl qoyarlar. Sən axı bizim zamanımızın Füzulisisən, dedə əziz rəhmətliyim.